Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Nəqliyyat Agentliyinin şöbə müdürü Hikmət Babayev Facebook səhifəsini bağlayıb. Səbəb isə hər kəsə bəllidir. Taksilərə tətbiq olunacaq vahid qiymət tarifi haqda danışan zaman səsləndirdiyi düşünülməmiş absurd fikirləri. Belə ki, BNA rəsmisi deyib ki, taksilərin qiymətləri avtobus qiymətlərinə bərabərdir. Xatırladım ki, avtobuslar bir nəfərə 30 qəpik müqabilində xidmət edirlər. Taksilərin isə ən ucuz qiyməti 1 manatdan başlayır. Hikmət Babayev əlavə edib ki, taksidən yararlanmaq olar, amma bunu gündəlik, daimi nəqliyyat vasitəsinə çevirmək düzgün deyil. Bunun üçün müntəzəm sərnişin daşıma mövcuddur. Babayev bu məntiqsiz fikirlərindən sonra sərt tənqidlərə məruz qalıb və vətəndaşlar BNA sözçüsünün səsləndirdiyi fikirlərə görə haqlı olaraq xalqdan üzr istəməsini tələb edirlər. Bakı Nəqliyyat Agentliyinin şöbə müdürü Hikmət Babayevin taksilərlə bağlı səsləndirdiyi fikirlər ictimaiyyət nümayəndələri tərəfindən müxtəlif cür şərh olundu. Ancaq görünür, ən doğru ağla batan şər iqtisadçı Quba Dibadoğlu'dan gəldi. İqtisadçı alim Quba Dibadoğlu özünün sosial media hesabında vətəndaşların istifadə etdiyi ictimai nəqliyyatda qiymətlərin bahalaşacağını bildirdi. Stat. Taksi xidmətlərinin bahalaşdırılması ictimai nəqliyyatda da gediş haqqının artırılacağı niyyətindən xəbər verir. Böyük ehtimalla, öncə taksi xidmətlərinin tarifi, sonra da ictimai nəqliyyatda, o sıradan da metroda gediş haqları qaldırılacaq. Gözlənilir ki, ictimai nəqliyyatda gediş haqqı 50 qəpik olsun. Statın sonu. Alim Quba Dibadoğlu Bakı Nəqliyyat Agentliyinin nümayəndəsini taksini gündəlik istifadə olunan nəqliyyat vasitəsinə çevirmək doğru deyil. Bunun üçün müntəzəm sərnişin daşıma var fikirlərinə cavabında bildirib ki, proseslər zaten ona doğru gedir. Stat. Xatırlayırsınızsa, pomidor taksilərin təqdimatı zamanı bundan sonra qiymətlərin bahalaşdırılacağını və istismar müddəti köhnə olan avtomobillərin xidmət bazarından çıxarılacaq, yeganə rəqabətli bazar olan taksi xidmətlərinin də inhisara alınacağını bildirmişdim. Yanılmamışam, proseslər ona doğru gedir. Statın sonu. Avtobus sürücüsü işlədiyi ilə bağlı sosial şəbəkələrdə foto paylaşan Sadlı rayonu Yeni Novruzlu Kənd Tam Orta Məktəbinin direktoru Elnur Rızayev barəsində cinayət işi başlanıldı. O, 23 yanvar 2019-cu il tarixində Sadlı rayon prokurorluğunun təqdimatı əsasında maliyyə müfəttişlərinin məktəbdə apardığı təftiş yoxlaması nəticəsində toplanmış materiallar əsasında Cinayət Məcəlləsinin 179.2.3, 308.1 və 313-cü maddələri ilə ittiham olunur. Prokurorluğun təqdimatı ilə Təhsil Nazirliyi Elnur Rızayev məktəb direktoru vəzifəsindən azad edib və müəllimlik fəaliyyətinə xitam verib. Onun cinayət işinə Sadlı rayon məhkəməsinə baxılıb və 5000 manat cərimə olunub. 8 aydan sonra Nərmanov rayon məhkəməsi Elnur Rızayev barəsində işə bərpa barədə qərar çıxarıb. Qərardan narazı qalan dövlət ittihamçısı apellyasiya protesti verib. Apellyasiya protesti Şirvan apellyasiya məhkəməsinin hakimi Rafiq Cəfərovun icraatına verilib və sentyabrın 7-sində məhkəmə iclası keçiriləcək. Xatırladım ki, Elnur Rızayev məzuniyyət vaxtı Bakı Bas MMC-yə məxsus avtobusun sükanı arxasında foto çəkdirib, sosial şəbəkədə paylaşaraq sürücü işləməsi təsiratı yaratmışdı. Bu da sosial şəbəkələrdə məktəb direktoru sürücü işləyir xəbərinin yayılmasına səbəb olmuşdu. Bakı Nəqliyyat Agentliyi isə məsələyə dərhal münasibət bildirərək demişdi ki, Elnur Rızayev Bakı Basda işləmir, sadəcə olaraq o şəkili paylaşım xatirinə çəkdirib. Təhsil Nazirliyi isə daha sərt davranaraq, onu müəllimlərin etik davranış qaydalarını pozmaqda ittiham edib, sərt töhmət vermişdi. Xuliqanlıqda ittiham olunan Müsavat Partiyasının üzvü Tofiq Yaqubluya hökm oxunub. Dövlət ittihamçısı Tofiq Yaqublunun 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Hakim isə bugün ona 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verdi.
Müsavat Partiyasının başkan Arif Hacılı məhkəmənin qapalı keçirildiyini və məhkəmə qarşısına toplaşmağa icazə verilmədiyini bildirib. O həmçinin əlavə edib ki, hakimiyyət Yaqublunu həbs etməklə cəmiyyətlə qarşı durma yaratmağa çalışır, müxalifətə qarşı qisasçılıq sərgiləyir. Azərbaycan cəmiyyətində kifayət qədər yüksək nüfuza malik olan, Qarabağ döyüşlərinin iştirakçısı olan Tofiq Yaqublunun həbs olunması, qondarma ittihamlarla ona 4 il 3 ay həbs cəzasının verilməsi əslində hakimiyyətin bu istiqamətdəki çıxışlarının, açıqlamalarının heç bir əsasının olmadığını təsdiq edir. 2019-cu il noyabrın 21-də Bakı Dövlət Universitetinin 2 saylı yataqxanasında universitetin tələbələri Şəkər Xəsməmmədovanın ölümü, Dilrubə Quliyeva və Həmidə İbadovanın zəhərlənməsi ilə nəticələnən bədbəxt hadisə baş vermişdi. Baş vermiş hadisə ilə bağlı prokurorluqda cinayət işi başlanılıb. Hadisə ilə bağlı Cinayət Məcəlləsinin səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Yataqxananın komendantı və tələbə şəhərciyinin direktor vəzifəsini icra edən Pərvaz Əskərov iki nəfərin ağır xəsarət almalarına, bir nəfərin isə ölümünə səbəb olmasında ittiham olunur. Prokurorluqdan bildiriblər ki, Pərvaz Əskərov işinə və xidməti vəzifəsinə vicdansız və laqeyd münasibət bəsləyib. Vəzifəsini yerinə yetirməyərək yataqxananın birinci mərtəbəsində yerləşən ümumi hamam otağında öz başına axar su qızdırıcılarının və onlara birləşdirilmiş tüstü bacalarının düzgün quraşdırılmasını, onlara müvafiq texniki xidmət göstərilməsini təmin etməyib. Pərvaz Əskərov barəsində başqa yerə getməmək haqda iltizam növündə qətimkan tədbiri seçilib və iş Yasamal rayon məhkəməsinə göndərilib. Prezident İlham Əliyev sentyabrın 2-sində Yunanistanın ölkəmizə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Nikolas Piperkosun etimadnaməsini qəbul edib. Görüşdə maraqlı nüans yaşanıb. Prezident Türkiyə və Yunanistan arasında Şərqi Aralıq dənizi regionunda bu yaxınlarda baş verən gərginliyə toxunub və Türkiyənin tərəfində olduğunu bildirib. Stat. Türkiyə təkcə bizim dost və tərəfdaşımız yox, bizim üçün qardaş ölkədir. Biz heç bir tərəddüd etmədən Türkiyəni dəstəkləyirik və bütün hallarda dəstəkləyəcəyik. Biz eyni dəstəyi türk qardaşlarımızdan da görürük. Onlar Azərbaycanı bütün məsələlərdə dəstəkləyirlər və biz onları bütün məsələlərdə dəstəkləyəcəyik. O cümlədən Şərqi Aralıq dənizində kəşfiyyat məsələsi ilə bağlı. Statın sonu. Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Azərbaycan Prezidenti İlham Əliyevə təşəkkür edib və öz Twitter səhifəsində bunları yazıb. Stat. Çox sağ olun, cənab Prezident. Can Azərbaycanın dəstəyinə heç zaman şübhə etmədik. Türkiyədə hər zaman Azərbaycanın yanında olacaq. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.